digər həmkarlar var ki, biz mütləq imkan yaratmalıyıq ki, onlar öz fikirlərini bildirsin, söylədim, hərbi qanunverici sayəsində, sosial qanunverici, gələcəkdə biz bunu mütləq edəcək və düşünürəm ki, gələcəkdə parlamentlə sizin televiziyanda əməkdaşlığı uğurlu olacaq. Çünki bizim məqsədimiz gördüyümüz işləri çatdırmaqdır və Pənah bəyin fikrindən mən narahat ona görə oldum ki, parlamentlə bağlı bu cür yanlış bir təsirat var. Şəxsən bu məni narahat edir. Ki? Narahat edir ki, əlbəttə. Daha güclü parlament, daha güclü deputat səlahiyyətləri istəyir. Bunun nəyi? Pənah bəy özü də vaxtı ilə parlamentin. Senatın səlahiyyəti istəyir konstitusiyamızda. Bizim konstitusiyada o səlahiyyət var. Parlamentin hökumət üzərində nəzarətini ehtiva eləyən konstitusiya qanunu var. Yəni, sıradan bir qanun deyil, konstitusiya qanunudur. Və bu dövr ərzində... Əlməlim, çox özür istəyirəm, etiraz eləməli olacaq. Bir dənə nümunə göstərin ki, hansısa bir komitə profilə uyğun, hansısa bir nazirə çağırıb bir dinləmə keçirdi. Yoxdur belə şey və bax onları müşahidə etmirsiniz. Siz onları müşahidə etmirsiniz. Çünki Milli Məclisin iclasları xalqa qapalıdır. Hətta bir dənə internet televiziya yaradıb, həmin o iclasları və ya komitə iclaslarını demirlər, məlumat vermirlər. Deməli, belə təəssürat yaranır ki, heç nə yoxdur. Yaranır ki, parlamentin fəaliyyəti ilə bağlı, yəqin, ya biz kifayət qədər bəlkə məlumatlandırmırıq, ya ola bilsin ki, yanlış təəssürat yaranır. Hər halda mənim təəssüratım belədir, amma mən deyirəm, o parlament başqa cür deyə bilməz. Mənim dediyim açıqcası tamam başqadır. Karen köklü bu hakimiyyət bölgüsü məsələsində köklü dəyişikliklərdən gedir. Mən xüsusən qeyd elədim, güclü dövlət başçısı qalmaqla. Mən o məsələlərə diqqət edirəm. Hörmətli parlamentimizin hörmətli vitse-spikerini tamamlamağa imkan verən fikirlər. Buyurun. Çox üzr istəyirəm. Güclü prezidentin olması bir konstitusiya quruculuğumuz baxımından parlament səlahiyyətlərinə mane olmur. 2. Ölkənin güclü prezidenti, prezident İlham Əliyev özü parlament formalaşandan sonra parlamentdəki çıxışında özü bu mesajları verib ki, parlamentin hökumət üzərində nəzarəti, ictimai nəzarət və s. Yəni bizim burada hansısa bir narahatçılığımız yoxdur, bir fərqli baxışlarımız yoxdur. Yeni parlament, yəni son parlament seçkiləri əlbəttə ki, cəmiyyətdə həyata keçirilən, dövlətimizdə həyata keçirilən islahatların elementlərindən biri idi. Amma cəmiyyət parlamenti necə dəyərləndirir, Rauf bəy? Bütün dünyada parlamentlərlə, deputatlara olan münasibət, onların fəaliyyətinə verilən qiymət bir qədər fərqli olur. Yəni, belə deyim, daha tənqid olur. Bu da təbii ola bilər, çünki parlament xalq tərəfindən formalaşdırılır və xalqın da tələbi istəyi daha çoxdur.